Kimle? Diqqət, diqqət, əziz müəllimlər, yeni dərs ili başlayır. Nə özünüzə, nə uşaqlarınıza əziyyət verməmək üçün Uluxanlı tikiş evinə məktəbli geyimləri üçün müraciət edə bilərsiniz. Gördüyünüz kimi, mən keçən ildə, bu ildə Uluxanlı tikiş evindən evlatlarım üçün məktəbli geyim əldə etmişəm və istənilən ünvana çatdırılıb, istənilən ölçüdə Parça Türkiyə İstehsal Azərbaycanın məxsusdur. Uluxanlı tikiş evi. Baxın, mənim evlatlarım da həmin bu Uluxanlı tikiş evinin məktəbli geyimində artıq məktəbə hazırdılar. Bu balaca isə Uluxanlı tikiş evin istehsalı ilə bağçaya, məktəbə qədər hazırlığa getməyə hazırdır. Sən də məktəbə gedirsən. Əl elə onda deyən Uluxanlı. Ayı xayır. Bir dərs